Abşeron Olimpiya İdman Kompleksində Qarabağ şəhidlərinin xatirəsinə sürülmüş uşaqlar, yeniyetmələr və gənclər arasında tayboks üzrə Respublika turniri keçirilib. Gənclər və İdman Nazirliyi, Uşu Federasiyası və Mübarizlər Klubunun birgə təşkilatçılığı ilə keçirilən yarışda 25 klubdan 150-yə yaxın idmançı mübarizə aparıb. Yarışın təşkilində əsas məqsəd yeniyetmələrə vətənpərvərlik hisslərini aşılamaq, Olimpiya İdman növləri ilə yanaşı qeyri-Olimpiya İdman növlərində də irəliləyişə nail olmaqdır. Turnirin yekunlarına əsasən Bozqurt komandası medal sayına görə birinci yeri tutub. Mübarizlər klubunun yetirmələri ikinci yerdə qərarlaşıb. Ən güclü üçlüyü Şamaxı klubunun idmançıları tutublar.